Avroviziya yarışmasına azərkeşləri ekran başına. Murad Arif hələ möhtəşəm yarışmaya aylar qala. Görün, ATV maqazinə hansı iddia ilə gəlib. Daha real gəlir mənə ki, İlhamə Qasımovanı göndərsinlər. Amma xahiş edirəm, mahnını mən yazım. Murad Avropa sevdasına düşüb. Mən o qız üçün elə bir mahnı yaza bilərəm ki, bütün Avropa... ...cına gedən var. Nə də ki, Muraddan mahnı istəyən. Amma Arif artıq mahnında yer alacaq alətləri də seçib. Ya keman olacaq, ya balaban olacaq, ya tar olacaq. Yəni, özümüzünki yazsın da, bizim uşaq yazdı. Qarabağlı oğlu yazsa, nə olar ki? Bəstəkar müğənni Murad Arifin Avroviziya xəyalları əbəs deyil. Axı, o düz 15 ildir ki, bu yarışmanın azərkeşidir. Mən artıq 1991-ci ildən bu yana baxıram, neçə il eləyir? 2001, 15-16 ildə Avroviziyaya baxıram, hər nömrəsinə baxıram. O formatı məndən yaxşı bilən yoxdur və Azərbaycanda ikinci oğlan yoxdur ki, hər Avroviziyadan qabaq, son 5-6 il bundan əvvəl, 5-6 il deyirəm, hər Avroviziyadan həftələr öncə ilk üçlüyü, birinci və ikinci yeri proqnoz edə bilsin. Yoxdur elə bir adam, o mənəm. Yəni, mən onu proqnoz edirəmsə, demək, mən yazdığım mahnda üçlüyə düşə bilər. Murad, sən bayaqdan çox mən dedin, nə olursa nə bu ki? Nə edək, yəni, öyrənmişik də, götürmüşük bizdən öncə gələnlər o qədər mən deyib ki, biz də onlardan o yolu davam edirik. Görək, Avroviziya yarışmasının daimi izləyicisi Murad, 2016 təmsilçimiz Səmranın mahnısından nə deyəcək? Mahnımızı bəyənmədim mi, Miracle? Miracle, fantan da deyildi yəni. Yəni, gedib 19-cu yer tutmaqdırsa, onu bizim mahnılarla da gedək də. Da qaldı bir qırağa Murad keçir Səmranın ətəklərinin müdafiəsinə. Səmra çox istədi, amma bir şey xoşlamadım. Səmranın üzərinə çox getdilər. Çox getdilər və haqsız getdilər. Səmra mənə gəl ki, öz işinin ötəsində çox yaxşı gəldi. Səmra çox cazibədar xanımdır. Geyindiyi qısa ətəklər də müzakirə mövzusu oldu. Bu da bir haqsızlıq. Çünki Avroviziyada açıq-saçıq geyinən ilk müğənni Səmra deyildi. Nigar Camalın da geyimi Səmranın geyimi qədər açıq-saçıq idi. Yəni o birinci oldu deyənə, bu 19-cu oldu deyənə artıq danlamaq lazımdır. Haqsızlıqdır bu. Səmranı tənqil edənləri qınıyıb. İlhamə Qasımovanı Avroviziya 2017-yə yola salan Murad. İnşallah o layihəyə mahnı yazmaq xəyalların çin olar.